Bu videoda ifadelerin vurulmasına bakacağız. Gəlin başlayaq. X üstə gəl 2, vur x üstə gəl 3-ü hesablayaq. Bu biraz qəribə görünür, lakin siz artıq bu misalın necə həll olunduğunu bilirsiniz. Burada paylanma qanunundan istifadə edəcək. Gəlin burada fərqli bir nümunə yazaq ki, aydın olsun. A vur x üstə gəl 3. Bu ax üstə gəl a3-ə bərabərdir. Bunu həmçinin 3a kimi də yaza bilərik. Burada bu a-nı mötərizənin içinə vurduq və a vur x üstə gəl a vur 3 aldıq. İndi isə paylanma qanunu buraya da tətbiq edəcək. Gəlin baha. Buradan alırıq ki, x üstə gəl 2, x üstə gəl 2, indi isə narıncı rənglə yazaq. X üstə gəl 2, vur x üstə gəl x, üstə gəl 2, vur 3. Bu doğrudur. Bu bir qədər çaşdırıcı görünə bilər. Fərz edin ki, bu x üstə gəl 2 a-dır və bunu x üstə gəl 3-ə paylayacağıq. Bu halda misal bir qədər sadələşir. Burada hədlərin hər birini bir-birinə vuracağıq. Gəlin narıncı rənglə yazaq. X vur x nəyə bərabərdir? X kvadratına. X vur 2 isə 2x-ə bərabərdir. Sol tərəfi vurduq. İndi isə sağ tərəfə baxaq. 3 vur x nəyə bərabərdir? 3x-ə. 3 vur 2 nəyə bərabərdir? 6-ya. Demək olar ki, bitirdik. Belə ki, buradakı 2x və 3x-i toplaya bilərik. Bu halda x kvadratı 2x üstə gəl 3x, 5x-ə bərabərdir. X kvadratı üstə gəl 5x, üstə gəl 6 alırıq. Burada yeni bir şey etmədik. X üstə gəl 2-ni x üstə gəl 3-ə payladıq. Sonra bu ifadəni aldıq. Burada da x-i x üstə gəl 2-yə, 3-ü də x üstə gəl 2-yə vurduq və sadələşdirdik. Gəlin bir neçə nümunəyə baxaq. Fərz edək ki, 5x üstə gəl 9, vur 4x, çıx 2 verilib. Bu da bərabər olacaq 5x üstə gəl 9. Sadəcə olaraq burada 5x üstə gəl 9-u paylayırıq. Rəngi dəyişmirəm. Elə narıncı rənglə davam edək. Burada 5x üstə gəl 9, vur 4x yazırıq. Burada da 5x üstə gəl 9, vur mənfi 2 alırıq. Bu mənfi 2, bu 2-dir. Bu da bu 4x-dir. İndi isə gəlin bunları vuraq. 5x vur 4x, 20x kvadratına bərabərdir. Ümid edirəm, bu sizin üçün aydın oldu. Gəlin burada qeyd edək. 5x vur 4x, 5 vur 4 vur x, vur x deməkdir. Bu da 20x kvadratına bərabərdir. Ümid edirəm, başa düşdünüz. İndi isə misala baxaq. Deməli, 5x vur 4x, 20x kvadratına bərabərdir. Üstə gəl 9, vur 4x, yəni 36x. Üstə gəl mənfi 2, vur 5x, yəni çıx 10x alırıq. 9 vur mənfi 2 də mənfi 18-ə bərabərdir. Demək olar ki, bitdi. Gəlin yazaq. 20x kvadratı 36x çıx 10x, yəni 26x çıx 18. Və salam, bu qədər. Başqa misala baxaq. 2x üstə gəl y, mötərizələri də yazaq. Vur 3x üstə gəl 2y. Gəlin bunu bir qədər fərqli ardıcılıqla vuraq. Bunu bu şəkildə paylaya bilərik. Belə ki, bunu 3x vur 2x üstə gəl y, üstə gəl 2y vur 2x üstə gəl y şəklində yaza bilərik. Aydındır. Sadəcə olaraq ardıcılığı dəyişdim. Belə ki, bu 3x buradadır. Bu 2y də buradadır. Burada 2x üstə gəl y payladıq. İndi isə gəlin vuraq. 3x vur 2x, 6x kvadratına bərabərdir. 3x vur y də 3xy-ə bərabərdir. 3xy elə 3 vur x vur y deməkdir. Üstə gəl 2 vur y, 2y-ə bərabərdir. Vur 2x də 4yx-ə bərabərdir. 4yx, 2 vur 2 vur y vur x. Üstə gəl 2y vur y. Bu elə 2y kvadratına bərabərdir. Gəlin görək, bunu sadələşdirə bilərikmi? Belə ki, xy və yx eynidir. Sadəcə sırası fərqlidir. Buna 6x kvadratı üstə gəl, 7xy üstə gəl, 2y kvadratı şəklində yaza bilərik. Buna həmçinin 6x kvadratı üstə gəl 7y x üstə gəl,
2y kvadratı şəklində yaza bilərik. Ümid edirəm sizin üçün aydındır. Gəlin bir misala da baxaq. 2x üstə gəl 2-nin kvadratı. Burada ola bilsin ki, hər bir həddi kvadrata yüksəldə bilərsiniz. Lakin diqqətli olun ki, burada toplama işarəsi var. Bu 2x üstə gəl 2, vur 2x üstə gəl 2-yə bərabərdir. Ədədin kvadratı dedikdə, həmin ədədin özü ilə hasili nəzərdə tutulur. Burada da 2x üstə gəl 2-ni özünə vururuq. İndi isə bunu 2x vur 2x üstə gəl 2 üstə gəl 2 vur 2x üstə gəl 2 şəklində yaza bilərik. İndi isə bu hədləri vuraq. 2x vur 2x 4x kvadratına bərabərdir. 2x vur 2-də 4x-ə bərabərdir. Üstə gəl 2 vur 2x-də 4x-ə bərabərdir. 2 vur x-də 4-ə bərabərdir. Demək olar ki, bitirdik. İndi bu hədləri toplaya bilərik. 4x kvadratı üstə gəl 8x, üstə gəl 4 alırıq. Vəssalam, siz artıq ifadələri bir-birinə vurmağı bildiniz.